Qərbi Nil virusu sürətlə yayılmağa davam edir. Ermənistan Səhiyyə Qurumlarının rəsmi məlumatına görə yoluxanların sayı 100-ü keçib, ölənlərin sayı isə 4 nəfərə çatıb. Uzun illərdən sonra ilk dəfə aktivləşən bu virus ağır keçir. Qeyd edək ki, ötən ay Ermənistanda Qərbi Nil virusuna 58 yoluxma halı qeydə alınıb, 41 nəfər isə xəstəxanaya yerləşdirilib. Bundan əlavə virusa yoluxma halları İspaniyada və Rusiyanın 22 regionunda qeydə alınıb.